Bu təşkilata üzv olan ölkələr eyni zamanda Azərbaycanın hədəf turizm bazarlarına hesab olunurlar və həmin bazarlardan ölkəyə gələn turistlərin sayının artırılması bizim əsas hədəflərimizdən biridir. Bu baxımdan turizm şirkətlərinin prosesə cəlb olunması, qoşulması əlavə önəm kəsb eləyir və biz də çalışırıq ki, mümkün qədər bu cür əlaqələrin artırılmasına nail olaq. Bilirsiniz ki, Azərbaycan uzun illərdir kifayət qədər böyük tədbirlərə ev sahibi eləyib və bu tip ev tədbirlər Azərbaycanın həm tanınılması, həm də eyni zamanda əlaqələrin qurulması baxımından olduqca böyük önəm kəsb eləyir.